Putin KTMT-ni səslədi. Qarabağa yardım edin. Xəbərinizə keçməzdən öncə kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşaraq bizə dəstək olmağı unutmayın. İndi isə keçək xəbərimizə. Rusiya, Ermənistan və Azərbaycanın imzaladığı üç tərəfli bəyanlar ardıcıl sürətdə həyata keçirilir. Axaraz istinadən xəbər veririk ki, bu sözləri Prezident Vladimir Putin KTMT samitindəki çıxışı zamanı deyib. Bölgəyə Rusiya sülh məramlıları yerləşdirilib. Hazırda isə zərər çəkənlərin humanitar problemlərinin həlli üçün yardım göstərmək lazımdır. Rusiya KTMT və MDB üzrə bütün tərəfdaşlarının humanitar yardım göstərməsinə qoşulmasında maraqlıdır, deyə Putin bildirib.